Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağa Buzovna yolunda 3 sot torpaq sahəsinin üzərində bax belə bir möhtəşəm həyət evimiz çıxıb satışa. Bunu zaten bir dəfə çəkmişdim mən. Qiymət tamam bir başqa qiymət. İndi əlim yandı da satılır. Tam əşyaları ilə birlikdə. Əşyalarda qalmaq şərti ilə sənəd çıxarışdı. Qiymət endirilib 70 mindən 63 min manata. İnşallah həyətin təqdimatını təqdim edək sizlərə. Sonra keçid edəcək evin içərisinin təqdimatına. Və nəzərinizə çatdıraq ki, kommunallarına qədər var. Qaz, su, işıq sayğaclarına qədər var. Evin çıxarışı var. Və marşruta da tam yaxın bir ərazidədir. İnşallah həyətin giriş hissəsini də sizlərə təqdim edək. Sonra keçəcək evin içərisinin təqdimatını. Giriş hissəsini sizlərə təqdim edək. Həyətdə demək olar ki, sağ, sol, orta hissə yolka ağaclardır. Fikir verin. Və qeyd etdiyim kimi 70 mindən 63 min manata endirilib. Həyətə də maşın rahatlıqla daxil olur və həyətdə əlavə sanuzeli və kombixanası var. Və keçid edək evin içəri hissəsinin təqdimatına. Evin içərisində sizlərə təqdim edək, giriş hissəsini təqdim edək. İstilik kombi və nə əşyalar görürsünüzsə hamısı qalacaq, yəni götürülmür. Studiya mətbəxidir. Belə həm zaldır, həm studiya mətbəxdir və gördüyünüz nə varsa eynən hamısı qalır. Soyuducusu qalır, peç qalır. Yəni nə var görürsünüzsə hamısı qalır qeyd etdiyimiz kimi. Və keçək yataq otaqlarının təqdimatına inşallah. Uşaq üçün yataq otağıdır. Bunlar da qalır. Gördüyünüz bax, bunlar da qalır. Və keçid eləyək ikinci yataq otağımıza. Kondisioner, yataq və s. Hamısı qalır, yəni gördüyünüz kimi. Və keçək mətbəx hissəsinin. Mətbəx hissəsini təqdim etmişdik. Keçək sanuzelinin təqdimatına. Sanuzel tam hazır vəziyyətdədir. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Buzovna yolundadır, Çərək adlanan ərazidədir. Tam yola yaxın bir ərazidədir. Marşruta yaxındır. 3 sot torpaq sahəsinin üzərində.